Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Gürüz, Qafan, Sisyan və Laçın dəhlizinə giriş istiqamətləri Azərbaycanın nəzarətindədir. Bu barədə Vesti Aza Əmiyyə İnsan Hüquqları İnstitutunun baş elmişçisi hərbi ekspert Rizvan Hüseynov məlumat verib, may ayında başlayan sərhəd qarşıdurması noyabrın 16-sında Azərbaycanın Ermənistan ərazisində mühüm strateji yüksəkləri və Gürüz, Qafan, Sisyan və Laçın dəhlizinə giriş istiqamətini ələ keçirməsi ilə başa çatıb, deyə Hüseynov bildirib. Bu, Azərbaycanın və onun tərəfdaşlarının qələbəsidir. Məhz bundan sonra Soçidə, daha sonra Brüsseldə üç tərəfli görüşlər keçirildi. Əslində, nəqliyyat dəhlizlərinin açılması ilə bağlı başnazir müavinləri səviyyəsində Azərbaycan-Ermənistan-Rusiya şərəfli komissiyasının iş artıq irəliyir, deyə ekspert vurğulayıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi qeyri-sabit hava şəraiti ilə bağlı Zəfər yolu və Kəlbəcər yolundakı vəziyyət açıqlayıb. Bu barədə agentliyin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli məlumat verib. 23 dekabr 2021-ci il saat 10:00 olan məlumata görə Əhmədbəyli Füzuli Şuşa Zəfər yolunun yağıntı olmasa da ərazidə 3-4 dərəcə şaxta var. Nəqliyyat vasitələrinin normal hərəkəti təmin olunub. Tuğanalı, Kəlbəcər, İstisu yolunda da hazırda yağıntı yoxdur. Amma yolun Murovdadan keçən hissəsində 21 dekabr 2021-ci il tarixdən gecə saatlarına qədər güclü qar yağıb, qarın hündürlüyü yoldan kənarlarda 30-35 sm təşkil edir. 16-20 dərəcə şaxta var, yolda buzlaşma əmələ gəlib. Yağıntı başlayandan bugün səhər saatlarında yolun qardan təmizlənməsi işləri davam etdirilib. Qum, duz səpilib. Hazırda bununla bağlı müvafiq tədbirlər davam etdirilir. Yolda şinləri zəncirlənmiş nəqliyyat vasitələrinin hərəkəti təmin olunur, deyə Nəcəfli bildirib. Nikol Paşinyan Milli Assambleyanın müxalifət fraksiyalarına görüş keçirməyi təklif edib. Bu haqda Zhovor qəzeti yazıb. Qəzetin yazdığına görə görüş təklifinin müxalifətə parlamentin sədri Alen Simonyan təqdim edib. Simonyanın mətbuat katibi Sofiyan Arxaçatryan bizimlə söhbətində bu məlumatı təsdiqləyərək qeyd etdi ki, Paşinyan görüşüb Qarabağ və Türkiyə-Ermənistan məsələsi üzrə danışıqlar mövzusunu müzakirə etməyi təklif edib, lakin təklif rədd edilib, deyə bunu Ermənistan fraksiyasının deputatı Agnesa Xamoyan qeyd edib. Bəli, yenə də belə bir təklif oldu, amma müxalifət görüşdən imtina etdi və təkidlə görüşün açıq keçirilməsini tələb etdi. Bu məlumatı Ermənistan fraksiyasının deputatı Agnesa Xamoyan da təsdiqləyib, qəzet iddia edir ki, Ermənistan müxalifəti Qarabağdan müharibə arzusundadır. Biz Laçına, Kəlbəcərə daxil olduq. Bəs biz nə etdik? Biz orada hər şeyi yandırdıq və oğurladıq. Bəs bizim niyə indi iqtisadiyyatımız yoxdur? İşğal etdiyimiz bütün əraziləri nəzərə alın. Hansı ki, Ağdam böyüklüyünə görə 5 Xankəndi boyda idi. Təsəvvür edirsiniz, bütün Ağdam Ermənistan iqtisadiyyatı üçün xidmət edə bilərdi. Biz bu haqda indi danışırıq. Bu fikirləri 1-ci Qarabağ müharibəsində Ermənistan ordusunda döyüşmüş hərbiçilərdən biri müsahibəsində səsləndirib. Mənim çox az məlumatım var. Çünki onda sıravə əsgər idim. Amma siz komandir idiniz. Biz Vardiniz sərəfdən Kəlbəcərə daxil olanda orada Leonidin polkundan bir şəxs var idi. O Fransa ermənisi Arminak Abramyan idi. Biz onunla Kəlbəcərdə ev-ev gəzirdik ki, yandırmasınlar. Digər erməni əskərlərinə deyirdik ki, evləri yandırmasınlar, onlar bizimdir. Amma onlar hər şeyi yandırdılar. İravanda aclıq idi və qaz kəsilmişdi. Amma Kəlbəcərdəki evlərdə böyük qaz balonları vardı. Onlar heç olmasa lazım əşyalar götürmək üçün düşünərdilər və hər şeyi yandırmazdılar, deyə 1-ci Qarabağ döyüşlərinin iştirakçısı olan erməni hərbiçi fikirlərini tamamlayıb. Fransa prezidentliyə namizəd Valeri Pekresin Qarabağ səfərinə Rusiya sülh məramları hansı əsasla yol verməsi haqqlı sual doğurur. Bunu reporta sabiq xarici işlər naziri politoloq Tofiq Zülfüqarov bildirib. Onun sözlərinə görə Valeri Pekres namizədliyi köklü ənənələrə malik respublikaçılar tərəfindən irəli sürülsə də son vaxtlar onlardan bir qədər uzaqlaşaraq daha radikal fikirlər səsləndirməyə başlayıb. Onun Ermənistandan son səfəri qarşıdakı seçkilər ərəfəsində daha çox xal qazanmaq məqsədi daşıyır. Fransada erməni diasporu və onların səsləri 1%-dən artıq olmasa da, ekspertlərin fikrincə qarşıdakı seçkilər gərgin keçəcəyi üçün
səslərin hər faizi uğrunda mübarizə məkirli vasitələrlə aparılır. Belə ki, Valeri Pekre seçki kampaniyasında daha çox hal qazanmaq ümidi ilə İravandan sonra qanunsuz olaraq Qarabağa səfərdib. Sabiq nazir vurğulayıb ki, Rusiya sülhməramları həmin bu namizədə xal qazandırıb. Bu cür səfərlər Laçın dəhlizini nəzarətə götürməyimiz üçün daha bir tutarlı əsas yaradır. Azərbaycanın suveren hüquqlarına qarşı bu cür oyunlara yol verməmək üçün həmin məsələ həll olunmalıdır. Bir-birinə rəqib olan tərəflər özlərini sivil hesab edirlərsə, bu halda İravan da Bakı kimi yalnız müsbət addımlar atmalıdır. Lakin Azərbaycan və onun lideri İlham Əliyevin hərbi əsirlərin qaytarılmasına daxil olmaqla dövlətlər arası münasibətlərin yaxşılaşdırılması üçün maksimum səy göstərdiyi bir şəraitdə, Bakı 10 əsiri geri qaytardıqdan sonra belə İravan ona qarşı yenə də iddialar irəli sürüb. Bu tip addımlar bundan sonra da davam etsə təəccüblənmərəm, çünki söhbət Ermənistandan gedir. Bu barədə Xaraz açıqlamasında Rusiyalı hərbi ekspert Yevgeni Mikhailov deyib. İravanın bu əməlləri qonşularına müasir dünyada necə yaşamağı və hürmət qazanmağı üçün nə etmək lazım olduğunu əyani şəkildə sübut edən Azərbaycanın imicini yaxşılaşdırır. İlham Əliyevin bu strategiyası əsəllidir, keyfiyyətlərinin göstəricisidir. Keçmiş yaralara baxmayaraq ölkəsinin gələcəyini düşünmək, sülh içində yaşamaq, qonşuları ilə əməkdaşlıq etmək, aqressiv qonşuları isə yox etmək. Bununla yanaşı qeyd edim ki, Ermənistan rəhbərliyi son zamanlar Azərbaycana münasibətdə çox müsbət əhval-ruhiyyə nümayiş etdirməyə başlayıb. Əgər bu növbəti yalan və yeni bir erməni maskaradı deyilsə, İravandan dövlətlərarası münasibətlərin qurulmasına yönəlmiş cavab addımları gözləyəcəyi deyə Mikhailov bildirib. Rusiyanın ABŞ və NATO-ya təqdim etdiyi təhlükəsiz razılaşması layihəsi bunun ardınca Prezident Vladimir Putinin Müdafiə Nazirliyinin kollegiyasında verdiyi bəyanatlar ultimatumda və Moskvanın Ukraynaya qarşı hərbi əməliyyatlara başlamaq üçün bəhanə formalaşdırdığını göstərir. Bu haqda Qərb analitikləri deyirlər, xəbər verildiyi kimi Rusiyanın təqdim etdiyi təhlükəsiz təminatı layihəsində NATO-nun Ukrayna və digər keçmiş Sovet Respublikaları ərazisində, o cümlədən Cənubi Qafqazda istənilən hərbi fəaliyyətin dayandırılması, Şərqi Avropada NATO-nun hərbi iştirakının zəiflədilməsi kimi tələblər yer alır. ABŞ və NATO rəhbərliyi bu tələbləri artıq rədd edib. Putin isə bəyan edib ki, əgər Rusiyanın şərtləri əsasında danışıqlar başlamasa, Moskva hərbi texniki cavab addımları görəcək. Bu, hərbi gücdən istifadəyə dair real təhdidə əsaslanan ultimatumdur. Rusiya prezidentinin sözləri və bu ölkə xarici işlər nazirinin hərəkətləri göstərir ki, Moskva Ukraynaya qarşı hərbi əməliyyatlara başlamağa qərar verib deyə ABŞ-dakı hərbi siyasi analiz mərkəzinin Rusiya proqramının rəhbəri Michael Kufman BBC-yə Rus xidmətinə bildirib. Onun sözlərinə görə sənəd layihəsinin Rusiya Xarici İşlər Nazirliyinin saytında dərc edilməsi bunu göstərir ki, Moskva nəinki mümkün olmayanı tələb edir. Eyni zamanda bunu elə formada edir ki, imtina cavabı alacağını dəqiq bilir. Çünki bu cür ciddi danışıqlar bağlı qapılar arxasında aparılır. Barack Obama administrasiyası dövründə ABŞ-ın ATƏT-dəki Gürcüstandakı səfiri vəzifələrində işlənmiş Yan Kelly də bu qənaətlə razıdır. Ölkələr sənədlərin ciddi şəkildə müzakirəsini istəyirlərsə, onların əvvəlcədən dərc etmirlər. Bu layihənin dərc edilməsi faktının özü onu danışıqlara dəvətə yox, tələbə çevirir deyə diplomat deyib. Kellinin sözlərinə görə Rusiyanın təklifi o dərəcədə bir tərəflidir ki, onun müzakirəsi iflasa məhkumdur. O əlavə edib ki, Putin NATO-nun şərqə doğru genişlənməsinə ən azından 2008-ci ildən bəri etiraz edirdi, amma Alyansın post-sovet ölkələri ilə hər hansı hərbi əməkdaşlıqdan imtina etməsi tələbi artıq yenidir. Dünən gecə bir video paylaşıldı. Orada Rusiya sülhməramlılarının səngər qazan erməni əsgərini necə gizlətdiyini, qoruduğunu aydın görə bilərsiniz. Konkret az, kalibirdən bir neçə stat bölüşür. Sülhməramlılar Laçın dəhlizinə hər cür təxribatçıların, fırıldaqçıların qanunsuz olaraq Qarabağasızlığı əsil süzgəcə çeviriblər. Kalibir daha sonra yazır. İndi çoxlarını maraqlandırır ki, Rusiya sülhməramlı kontingenti hara baxır və Fransa prezidentliyinə namizəd Xankəndinə necə gəlib. Budur sadə və görünən cavab. Bu videoda Rus əsgərlərinin Qarabağda erməni silahlarının səngər qazma prosesini və yeni cəbhə xəttini aydın görə bilərsiniz. Onların Laçın dəhlizindən yoxlanış veclərinə deyil. Burada işlər daha vacibdir. Video bu yaxınlarda çəkilib. Deməli, illüziya qurmağı bitirmək və Laçın dəhlizində post qoymaq vaxtıdır. Qarabağdakı
Rusiya Müdafiə Nazirliyi bu anı yaxınlaşdırmaq üçün hər şey etdi, deyə nəşr yazıb. Əgər Kalibr bunu deyirsə, o zaman Azərbaycan hakimiyyəti Qarabağdakı işindən çox narazıdır. Amma bu səssiz etiraz sülhməramlıları və axmaq separatçıları dayandıracaqmı? Rusiya Prezidenti Vladimir Putin son çıxışında geriyə yol yoxdur deyərək Qərbi ünvanladığı qırmızı cizgidən vaz keçməyəcəyini bildirib. Qərb Kremlin heç bir cizgisini tanımadığını bəyan edib. Qərbdən heç kim Putinin qonşu dövlətlər arxa bağçamızdır. Bura daxil ola bilməzsiniz, ultimatumunu qəbul etmək fikrində deyil, ancaq Putin sözünü deyib, o da geri çəkilməyi düşünmür. Bu barədə politolog İlxan Şahinoğlu fikir səsləndirib, bəs belə olan halda hadisələr necə inkişaf edə bilər? Politologun fikrincə, Qərb Rusiyanı sakitləşdirmək üçün danışıqlara başlaya bilər, ancaq Putin deyib ki, Rusiyanı danışıqlar adı altında aldatmağa çalışırlar. Yəni, Putin danışıqlardan nəticə gözləmədiyini öncədən işarə edib. Kremlin sahibi bir tərəfdən danışıqlar deyərkən, o biri tərəfdən danışıqlar nəticə verməyəcək fikrini səsləndirir. Putinin digər ziddiyyətli açıqlaması da var. O biri tərəfdən istəyir ki, Vaşinqton Ukraynanın və Gürcüstanın NATO üzvü olmayacağı barədə Kremlinə yazılı təminat versin. O biri tərəfdən də deyir ki, Vaşinqtonun imzaladığı sənəd qara qəpiyə dəyilməz, çünki istənilən vaxt sazişdən imtina edə bilər. İlxan Şahinoğlunun sözlərinə görə, Kreml ultimatumunu qərbdən qətlərə cavab aldıqdan sonra Krım və Belarus ərazisində taktiki nüvə silahları yerləşdirəcək. Belarus prezidenti Aleksandr Lukaşenko da son müsahibələrinin birində nüvə raketlərinin ölkəsinə geri qaytarılması üçün Moskvaya müraciət edəcəyini bildirib. Rusiya Donbassa Rusları qorumaq adı altında ordusunu bu bölgəyə yerdəcək və ardınca da Kırımda olduğu kimi referendum keçirib Donbası Rusiyaya birləşdirəcək. Ancaq bu da təhlükəli proseslərin sonu olmayacaq, qarşı durma yeni fazaya keçəcək. Ötən gün Təbrizdə yaşayış binasında qaz sızması səbəbindən baş verən partlayış nəticəsində 5 nəfər ölüb, 15-i xəsarət alıb. Bu barədə İran mediası məlumat yayıb, qeyd edək ki, bundan öncə partlayışda 12 nəfərin xəsarət aldığı deyilirdi.